Bu saxta Qurana cinayət işini darmadağın elədi. Təsəvvür edin, bugün dövlət ittihamçısı məhkəmə zalında canlı meyit kimi oturmuşdu. Canlı meyit kimi eyni zamanda da hakim. Çünki bilirlər ki, bu iş saxtadır, quramadır. Bütün faktlar ortada. Demirlər kamera. Tofiq Ağlı dönə-dönə deyir. Necə olur ki, siz bütün şahidləri həmin kameralara baxın, həmin görüntülərdə müəyyən elədiyiniz halda Tofiq Yaqublu'nun həmin görüntülərini siz yaymırsınız. Əmin olun, Tofiq Yaqublu cinayətkar olsaydı, indi bütün ASTV-lər Tofiq Yaqublu'nu göstərirdi. Bütün kanallar bütün günü Tofiq Yaqublu'nu söymüşdülər. Buna əmin olun. Çünki burada əsl cinayətkar İlham Əliyevdir, diktatordur. Burada bütün quldurluğun başında İlham Əliyev durur. Və bu Nizami Rayon Məhkəməsi, Tofiq Yaqublu'nun təbirincə desək, köhnə Şamiyan Rayon Məhkəməsi bütün bu saxta qurama cinayət işinin icraçılarıdır. Sifariş yuxarıdan gəlib və bunlar da icra edirlər. Tofiq Yaqublu dedi, mən sizə söz verirəm. 3 il keçəcək, 5 il keçəcək, lap 10 il keçəcək. Amma əmin olun ki, siz buna görə cavab verəcəksiniz və həbsə yatacaqsınız. Düzdür, deyir, gənc adam üçün həbsxana biraz rahat ola bilər. Amma yaşlı adam üçün hakimə ünvanlı idi ki, sözünün. 80 yaşın olsa belə sən gedəcəksən o həbsxanaya. Əmin olun ki, haqq ədalət zəfər çalacaq. Burada heç bir hüquqdan söhbət gedə bilməz. Ona görə medianı da içəri buraxmırlar. Necə olur Ramiz Mehdiyevin nəvəsinin toyu, toy videoları bütün günü TV-lərdə, internet portallarında boy-boy gəzir, ancaq Tofiq Yaqublu'nun məhkəməsini qoymurlar canlı. Çünki bilirlər ki, ifşa olacaqlar, bütün həqiqətlər ortaya çıxacaq. Necə rəzil oldu, gündə olduqlarını görəcək cəmiyyət. Onsuz da hakim deyir, operativ qərargahın qərarını deməyə ehtiyac yoxdur. Hamı bilir. Bəli, hamı bilir ki, Tofiq Yaqublu siyasi sifarişlə həbs olunub. Tofiq Yaqubluya qarşı açılan cinayət işi qondarmadır, saxtadır. Bəli, bütün hamı bunu hamı və bütün dünya da bilir ki, İlham Əliyev diktatordur, cinayətkardır, quldurdur. Tək Tofiq Yaqublu yox. Bütün siyasi məhbuslara görə, onların həyatlarına görə, onlara görə açılan bu qondarma cinayət işlərinə görə cavab verəcəklər. Belarusiyaya baxın. Heç bir diktator sona qədər gedə bilməyib. Hər kəs xalqın qarşısında acizdir. Hər kəs xalqın qarşısında cavab verəcək. O gün də uzaqda deyil. Buna əmin olun. Tofiq Yaqublu bugündən acil aksiyasına başlayıb. Və buradan deyirəm, adamı bir dəfə şəriyib tutarlar, iki dəfə şəriyib tutarlar, üçüncü dəfə ağ olar, ağ olar. Var adamı elə şeylə şəriyin ki, adamın da üzünə kişi durar. Gör İlham Əliyev, Cəvahir və Elxan Cəbrayılov kimi cəmiyyətin ən tunlantı adamlarını Tofiq Yaqublu'nun üzünə durur. Tofiq Yaqublu üçün bu təhqirdir. Adamın üzünə kişi durar, kişi. Əmin olun, o Cəbrayılovlar da, bu istintak prosesində iştirak eləyənlər də, o Malik Manafovudur, o Müstəntiq Ramil Əliyev, görərsiniz. Hamısına vəzifə verəcəklər, hamısına bu işdə canfəşanlıq göstərdiklərinə görə hamısına vəzifə verəcəklər və bunu da hamımız izləyəcəyik və bunlar ona görə canfəşanlıq eləyirlər. Nədir, nədir, hökumətin gözündə yuxarı qalxaq. Ramil Əliyev ona görə canfəşanlıq eləyirdi ki, qardaşı həyat yoldaşını öldürüb, xızı yolunda öldürdüyü bəs etməmiş kimi xızı yolunda yandırır cəsədi. Buna görə onu banditizmdən qovublar və bugün Tofiq Yaqublu işinə müstəsna həyatsızlıq göstərərək, saxtakarlıq göstərərək canfəşanlıq edirdi ki, onu bar bıçanmasa bu Nizami Rayon Məhkəməsində Oruc Bayrağı tullamasınlar. Və eyni zamanda bildiyim məlumatlara görə bu dəqiqə hakimiyyətlə davadadır ki, mən bu işdə, yəni bu işdə fəallıq göstərmişəm, mənim mükafatım olmalıdır. Bunun davasını döyürlər. Görün, nə rəzil gündədilər, nə hansı durmacı, hüquq görün hansı vəziyyətə düşüb ki, görün kimlər gəlib Tofiq Yaqublu'nun üzünə durur. Tofiq Yaqublu deyir ki, mən Qarabağda o palçıqda sulu lehmənin içində 5 saat gözləmişəm ki, tərpənməmişəm ki, yerindən bu dəqiqə ermənilər keçəcək, mən onu gülləyəcəm. Görün, indi bu məntiqlə deyir, onlar Ermənistandan Qarabağ almaq istəyirlər. İndi həmin adamlar Tofiq Yaqublu Qarabağda döyüşdüyü üçün bugün onun üzünə dururlar. Bugün onu həbsdə saxlayırlar. Tofiq Yaqublu əsirlikdədir. İlham Əliyevin gürovluğundadır. Bunu bütün dünya bilir. Hara çəksəniz də, dartsanız da heç bir
Mahiyyətin işin mahiyyəti ortadadır, reallıq ortadadır. Hər kəs hər şeyi görür və hər kəsin heç kimdə bu həqiqəti dana bilməz. Tofiq Yaqublu qəhrəmandır. Atamdan qurur duyuram, fəxr eləyirəm. Mən çox şanslı övladam ki, o mənim atamdır. Əgər mənim atama bir şey olsa, bugündən acıq aksiyasına başlayır da bilirsiniz ki, o aksiyada mən də varam. Oktyabr hadisələrində işgəncə görüb, ondan sonra əməliyyat olunub və fiziki olaraq çox zəif düşüb və bu 5 ay müddətində siz görmürsünüz, amma bu 5 ay müddətində kifayət qədər zəifliyib və fiziki olaraq və bugündən o acılıq elan edir. Buradan deyirəm İlham Əliyev, mənim atama bir şey olsa, onun səhhətində bir şey olsa, buna görə sən cavab, sən yox, bütün ailən, qurduğun bütün bu sistem Mehdiyevlərdən tutmuş aşağı Cəbrayovlara qədər hamınız buna görə cavab verəcəksiniz. Hamınız və o gün uzaqda deyil, elə bilməyin ki, qaça biləcəksiniz. Belarusiyadan örnək götürün, heç bir diktator axıra qədər gedə bilməyib və getməyəcək. Sən də diz çökəcəksən. Əminəm ki, bax, bugün o üstə duranlar gəlib dizlərimizə qapanıb yalvaracaqlar ki, şikayət eləməyin bizdən. Bizim övladımız var, bizim ailəmiz var. Eləcə də Tofiq Yaqub və digər bütün siyasi məhbuslar, hamının ailəsi var, hamının övladı var. Siz insanların taliyinlə oynuyorsunuz və bu 37-ci il deyil, artıq dünya görür. Bu qədər rəziliyə vardınızsa bunun bir cavabı olacaq. Bunun bir cavabı olacaq. Çox sağ olun gəldiyiniz üçün. Gəlsin, hərəkət edin, dəmin, hərəkət edin. Bugün həkim oxunmadı. Sabah saat 10. Sabah saat 10. Yəqin yuxarı ilə danışdı. İnşallah, Allah rəhlərdən insaf olsun. Deyirəm də, bəlkə Allahdan bir möcüzə gələ bunlara. İnsaf verə Allah. Onlarda insafı nə gərək? Onlar insaf versin. Allah qaralar. Hatta bunları qaralar. Qaralama yox, bunlara kim icazə verib? Kim elədi ki? Sabah yəqin ki, məhkəmədən sonra məhkəmə, sabah məhkəmə bitsin, ondan sonra artıq görüşə gedəcək. 11-də sabah, hökum saat 11-də olacaq. Sizcə bu məhkəməni niyə ertələdilər? Məncə, çünki o qədər gülünc vəziyyətdir, bomba əllərində partibə qalıblar, belə çıxılmaz vəziyyətdədirlər və bilmirlər neynəsinlər. Çünki bu Avropa məhkəməsinə gedəcəyi bu. Avropada necə deyəcəklər ki, bax, bu hakimə soracaqlar, ay hakim, ay dövlət ittihamçısı, bax, bunu sən tərtib eləmişsən. Nə deyəcəklər? Orada da deyəcəklər ki, bizə yuxarıdan, Yerevandan tapşırıq gəldi, biz onu icra elədik. Ona görə, qalıblar belə çıxılmaz vəziyyətdə, ona görə heç bir qərar verə bilmirlər. Bugün məhkəmədə nə baş verdi? Məhkəmədə bugün Tofiq bəyə son söz demək üçün imkan yaradılmışdı, amma çox təəssüf ki, yəni imkanla tam həyata keçirilmədi. Tofiq bəyin sözü yarımçıq kəsildi və eyni zamanda o məhkəmədə qeyd etdi ki, artıq dünəndən acılıq elan eləyib və ona görə də özünü pis hiss edir. Yəni məhkəmə müşavirəyə getdi, sabah saat 11-də qərar qəbul edəcək. Məhkəmədə bugün nə vəsadətlər qaldı? Vəsadət yox idi. Zatən bizim əvvəlki qaydada da vəsadətlərimizin demək olar ki, əksəriyyəti rədd olunub. Hansı ki, o vəsadətlər iş üzrə fundamental əhəmiyyətə malik olan faktları ortaya qoyacaqdı. Yəni, eyni zamanda biz tərəfindən belə təqdim olunan şahidlərin də bəziləri dindirilmədi. Məhkəmə dünən işi çox qısa olaraq sürətli yekunlaşdırdı, sənədləri tədqiq etmədi, elan etmədi, cəmi iki cümlə oxumaq kifayətləndi. Bu da müdafiə hüququnun kobud şəkildə pozuntusudur. Yəni, istənilən halda, yəni, lap istintaqın təqdim etdiyi sübutlar belə Tofiq bəyin tam təqsirsiz və işin quramı olduğunu ifşa etdi. Tofiq bəy adlı. Tofiq bəy məhkəmədə də elan etdi, biz vəkillərə də elan etdi, dünəndən artıq acılıq elan edib və bugün də özünü pis hiss edirdi onunla bağlı, enerjisizdi və eyni zamanda baş ağrıları vardı və onu məhkəmədə də elan etdi, biz vəkillərə də dedi və eyni zamanda qızı Nigar xanıma da qeyd elədi. İzzət! İzzət! İzzət!
İstefa! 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 Tofiq Bey'e azadlık talep edelim. İlham Əliyev, ayın 19 Mart'ta parmağı sallayarak ekranda halifeti yok edeceğini dedi. Onları silahlandırdı, vatan hainlandırdı. Bu ülkeler ki bu oğullar vatan hainidir. Bu oğullar Tofiq Ağulu başta olmakla Qarabağda döyüşür. Can verende sen onda yok idin ülkede. Moskvada kef edirdin. Bu günleri həmin oğulları şerriyip tercih etmişsin. Niye? Sen kohumlarına güllar.